Martın 17-sində Prezident İlham Əliyevin imzaladığı əfsərəncamı ilə azadlığa buraxılan siyasi məhbus Nida Vətəndaş Hərəkatının üzvü Bayram Məmmədov yenidən saxlanılıb. Yaxınlarının məlumatına görə o polisə müqavimət göstərməkdə ittiham edilərək Sabunçu rayon məhkəməsinin qərarı ilə 30 sutkalıq həbs cəzası alıb. Bayram Məmmədovun atasının yanında saxlandığı heç bir izahat verilmədən Sabunçu rayon polis idarəsinin 12-ci polis bölməsinə aparıldığı bildirilir. Nida Vətəndaş Hərəkatı hadisə ilə bağlı bəyanat yayıb. Bəyanatda deyilir: Nidaçı, keçmiş siyasi məhbus Bayram Məmmədov 30 sutkalıq həbs olunub. Saxta bir iş düzəldib, həbsdən bir neçə gündür çıxmış bayramı yenidən tutublar. İslahat edirik, siyasi məhbusları buraxırıq deməklə deyil. Şərlənmə, saxta qurama işlər davam edir.